Üç tür bayram var. Birinci bayram dini bayramdır. Dini bayramımız, umumi İslami bayramımız iki dənədir. Qurban bayramı, fitir bayramı. İkinci məzhəbi bayramlar var. Hər bir məzhəbin özünə məxsus bayramları. Məsələn, bizim bayramımız Nime-i Şəban. Qədir-i Xum bayramı. Allahın elçisinin, Allahın vəlisinin yer üzərində təyin olunduğu gün. Üçüncü bayramlar var, milli bayramlardır. Milli bayram məzhəbi deyil, milli bayram dini ola bilməz. Dinlə əlaqəsi yoxdur. Məsələn, milli bayram Novruz bayramı. Axı bu 8 Martı heç birinin içərisində tapmadıq. Nə bizim dini bayramımız deyil, nə məzhəbi bayramımız deyil, nə də milliliyimizdən çox uzaqdır. İslam qadının il boyu hədiyyə ilə sevindirmək, deyək ki, hüquqların şəriət bizdən tələb edir. Biz Əli və Fatimə ailəsinin özümüzə örnək götürməliyik. Xanım Zəhra sələmun əleyhənin anadan olan günü qadınlar bayramıdır. Bizim 8 Martla işimiz yoxdur.